Müdafiə naziri başta olmaqla, yəni bu bir Azərbaycan ordusu ailədirsə, bu ailənin başçısından başlayıram və ailənin içində baş verən qeyri-qanuni hərəkətlərdən belə bu gün qəhrəmanları başqa adla xalqa tanıtmaqda, üzr istəyirəm, xain sətənin yatırıb bu gün qəhrəman edilməsi, onları sübut etmək istəyirəm. İlk olaraq yenə də deyirəm, özüm haqqında danışacağım, özümdən danışacağım, amma nəzərə alın ki, zəhmət olmasa, bu biraz absurd çıxar. Özüm haqqında hansısa bir nəyisə deyəndə, yəni mənim bölməm mənim yanımda olmasını siz düşünün. Çünki bölmənin komandiri kimi mən burada çıxış edirəm, amma mənim canavarlarımın hər birinin böyük bir əziyyəti olubdur. Allah onların hamısını canını sağ eləsin. Mən onların yolunda hamısı bilir, ölümə hazır olmuşam. Kısaca döyüş ərazilərində, yəni ən çətin düşmənlə üz-üzə olan ərazilərdə fəaliyyətimdən başlayıram. Xain kimi təbliğ etdirdikləri bir zabit kimi müraciətimdir. Kimliyimi bildirirəm. 3 il Tərtər istiqamətində bildiyiniz kimi ən ağır bir bölgədə kəşfiyyat bölməsinin komandiri kimi xidmət etmişəm. Və sonuncu xidmət yerim Goranboy rayon en sayılı hərbistənin yenə də kəşfiyyat bölmə komandiri kimi bir ilə yaxın xidmət etmişəm. Bu 4 il ərzində əlahüsusda göstərdiyim xidmətlərə görə, yəni şəxsi həyatımla birgə etdiyimiz uğurlara görə, nəticələrə görə, ilin yekunlarına görə hər dəfə silahlı qüvvələr üzrə kəşfiyyat bölmələri arasında birinci yerə çıxmışam. Və bu boyda sayda döyüş tapşırıqlarımın icrasında və əlahüsusda hər bir çətində, hər bir belə deyim, verilən tapşırıqların icrasında mən şəhid verməmişəm. Mən buna görə mi xainəm? Aprel döyüşündə etdiyim bütün hər şeyi necə ki, əvvəlki verilişlərdə xatırlatdım. Etdiyim, gördüyüm işlərdə bir daha bölmə, bir nəfər belə şəhid vermədiyi sümük xainəm. Təmizdir deyib, təmizlənməmiş əraziyə gir, təmizdir deyərək şəxsiyyəti salmadığım üçün yüzlərlə gənc əsgər balanı qoruduğum üçün onun üçün müxainə. Digər istiqamətə sizin əmrinizlə keçilərək erməni postuna girib, erməni postunu məhv edib, onu ələ alıb, düşmənin qulağını, başını sırf gənc əsgərləri ki qırdırdınız, onlara cavab olaraq etdiyimiz üçün müxainəm. Döyüş əsnasında döyüş meydanında tabur komandiri daxil 15 Azərbaycan balasını qoyub qaçdığınız üçün sonradan gəlib onları salamat oradan çıxartdığımız üçün mü xainəm? Qəhrəman elan etdiyiniz sizin yalanları məruzələrinə görə, sizlərlə razılaşdığına görə, sırf olaraq o döyüşdə, döyüş meydanında gənc əsgər balaların nəşini qoyub qaçdıqlarına görə, 60-a yaxın silahı orada qoyub qaçdığına görə mi onlar qəhrəmandılar? Yoxsa erməninin qarşısına çıxıb sizin qoyub getdiyiniz Azərbaycan əsgər balalarını, 60-a yaxın silahını aldığım üçün xainəm? Və əlaxüsusda Azərbaycan ordusunun ilin yekunlarına görə 2013-cü il və 2017-ci il, düz ilin yekunu mənə qismət olmadı 2017-ci il, ən azından bu 3-4 il nəticələri əgər itirməyiblərsə, Allahları, qeyrətləri varsa bu gün çıxıb dilə gətirsinlər. Əlaxüsusda tərif etdikləri kəşfiyyat taborları, halbuki bu cinayətdə Azərbaycan zabitini, Azərbaycan gizirini, Azərbaycan əsgərinin mənafeyini, şərəfini alçaltdan bir bölmələrin
önündə gedib, onların etdiyi əməllərdən də üstün, yaxşı mənada, yəni düşmənə qarşı fəaliyyətlərdə üstün olduğum üçün, birinci yerlərə çıxdığım üçün müxayinə. Və indi, bayaq dediyim kimi, Müdafiə Nazirliyi başda Cənab Nazir olmaqla və sırf Müdafiə Nazirində, çünki Cənab Nazir niyə deyirəm, bütün o nazirlik və bütün ordunun rəhbəri kimi Cənab Nazir deyirəm. İndi inşallah yekun nəticələrdə kimlərin bu işdə fəal olduğu, kimlərin bu işdə cinayətkar kimi iştirakı, hər bir şey inşallah ki, ümid edirəm, inanıram və mən buna. Açıqlayıram indi. Cənab Nazirədir birinci müraciətim. Necə ki, canlı yayımda o cümlədən 01-05 may tarixində Ali Baş Komandana bəli, Seyislam və Talış kəndin almağını almışıq bizdədir deyərək müraciətinizi açıqlamanızı istəyirəm. Bu sizədir, Cənab Nazir müraciətim. Şücayət göstərmiş bir bölük şəxslər kimi mərcə etdiyiniz Ali Baş Komandana və o bölmənin komandirinə Ali Baş Komandana yalan danışmalsan deməyiniz, verilən əmir, buna cavab verməyinizi istəyirəm, Cənab Nazir. Məruzənizdə şücayət göstərmiş bir bölmədir. Döyüşlərdə bütün tapşırıqları yüksək şəkildə icra etmiş bir bölmədir deyərək məruz etdiyiniz Ali Baş Komandana bölməni bax sizin bu mənfur oyun 2017 may hadisələrində başda bölmə komandiri mən İlmar Allahverdiyev olmaqla digər şəxslərimi vətən xaini kimi aradan götürülüb qanunsuz bu işlərə cəlb edilib şərəfini, mənafini alçatmağınıza cavab verməyinizi istəyirəm. İlk günü fakt bildirdiyim kimi, ölkə başçısının qarşısına nəinki mən, bir çox Azərbaycanın igid oğulları göstərdiyi şücaətə görə çıxıb və hal-hazırda həyatda olmadıqlarını bu qədər təsadüfə inanmadığımız halda xahiş edirəm buna fikrinizi bildirəsiniz. Real döyüşlərdə, nəticələrdə, real öndə döyüşən, həqiqətən canından keçən, amma bugün real qiymətləndirmədən medallarda kənarda qalan, bunların müalicə olunmalı halda, müalicəsiz şəkildə qıraqlarda qalan, bugün sosial şəbəkələrdə Azərbaycan qayçısının belə bir müraciətləri xalqın gözündə bu ordunun bu vəziyyətə düşməsinin sizdən açıqlama istəyirəm. Bu günə kimi, necə ki dedim, o insanların fəaliyyəti bəli, bu ilin aprel-may aylarına kimi gəlib. Amma artıq real faktlar ki, burada ortalığa çıxıb, pis birisi kimi xalqı inandırmağa çalışmaqda məqsədiniz nə idi? Bunu açıqlama verməyinizi istəyirəm. Sıfırəlliki nömrəli hərbi hissənin başda cənab generalımızı salamlayıram. Hikmət Mirzəyev, bəli, xalqın sevimlisi. Bəli, o ailənin başçısıdır. O ailədən şərəfsiz kimi, uyğunsuz kimi, çünki onların bəzilərinin şəxsi işləri mən görmüşəm gözümlə. Vətən xaini, vətən xaini, belə deyək, məcəllə olmadan qalan hər bir şey o şəxsi işdə yazıldığı halda nə üçün həmin şəxslər ordu sıralarına məqbul kimi dəvət olunmasına cavab verməyinizi gözləyirəm. Sırf 2017 may hadisələrində fəal iştirak edənləri, bu cinayəti törədənləri düşmən ölkənin
fikirlərini bu ölkənin qeyrətli oğulların üzərində reallaşmasında iştirak edən, əmir verən şəxsləri rütbə medalla, vəzifə ilə irəli çəkməyinizə cavab verməyinizi istəyirəm. Sırf 2017-ci il may hadisələrini ölkə başçısına tam fərqli şəkildə mərzə edilməsində, o cümlədən insanlığa çıxmayan şərəfsizcəsini atdığınız bu şəxslərin, insanların boynuna qoyaraq Azərbaycan oğlunun atasının başına, atanın övladın başına, onun qeyrəti ilə, namusu ilə sınağa çəkərək istədiyiniz sözləri ondan alıb sana prezidenti allatmaqda bu fikirlərə sizin fikrinizi bilməyimizi istəyirik. Bu işlərdə sırf və döyüşlərdə, real döyüşlərdə və indiyəcən olmuş xırda belə, düşmənə cavab belə tədbirləndə dırnaqarası qəhrəmanlarınızın nə üçün qəhrəman kimi təbliğ etməyinizi sizdən cavab gözləyirəm. Bugün bu olayları bir daha deyirəm. Azərbaycanın xalqının güvəndiyi, başda cənab prezidentin güvəndiyi, Azərbaycanlılarının güvəndiyi bu ordunu xalqı yalandan inandırmaqda, xalqı yalandan bu həqiqətləri bilməyində çəkindirməklərdə nə idi məqsədiniz? Sizdən cavab gözləyirəm. Və son 44 günlük müharibədə yerdə qalan seçilmiş igidlərimizin naməlum şəkildə məhv edilməsi, aradan götürülməsi, o cümlədən həqiqətən real döyüşən, həqiqətən torpaqların azad edilməsində fəal olan, sözünü deyən, canavar kimi düşmən üstünə gedən oğulların haqlarının, medallarının, müalicələrinin verilməməsinə fikrinizi bilmək istəyirəm. Və bir çox dırnaqarası qəhrəmanlar dediyiniz, halbuki bu heç bir taktikada yazılmayıb ki, mən real gözümün şahidi olmuşam və bu gün də bilirəm ki, sözlərimin də yəsiyəm ki, arxasında dururam ki, bax bunu verib-verib gətirib polkovnikə çıxartdığınız şəxslər var idi ki, bu döyüşdə bir xırda kəndin, yaxud bir xırda bir qəsəbənin alınmasında nəinki 5, 7 dəfə Bəkədə hücumlarında və sonda alınandan sonra tanmaz tanmaz sırf şəxsiyyətin qarşısında biz özümüz döyüşə-döyüşə öyrənirik deyərək, halbuki taktikada göstərilən say məsəl üçün 10-dursa, o insan artıq 700 nəfərə yaxın şəhid verib, bunların nə üçün orada olmaq, o vəzifəyə layiq görülməsinə cavab gözləyirəm. O cümlədən, Azərbaycan ordusuna, Azərbaycan xalqına bu itkilərin verilməsi, Azərbaycan anabacılarının bugün gözünün yaşı qalması və hətta naməlum ölümlərdə anaların, ataların illərdir şübhəli yaşamasına sizdən cavab gözləyirəm. Xain deyib qanunsuz şəkildə ordu sıralarından uzaqlaşdırdığınız, tam açıq formada deyirəm, öldürmək lazım idi, öldürə bilmədiyiniz. Belə deyək. Və bugün Ali Başkomandanın çağırışına vətənin dar günündə ordu sıralarına qatılan bir zabit kimi özümə aiddir bu sual. 4 medalla təltif edilmiş Ali Başkomandan tərəfindən iştirak etmiş, öndə getmiş bir Azərbaycan zabitinin döyüşdən sonra sən fərarisən deyə bu ad verib cinayət açmağınıza fikir bildirmənizi istəyirəm.
Neydi maksadınız? Bir könüllü, Ali Başkomandan başta olmakla halkımın dar gününe gelip o sıralarda durdun mu için pisem ben, fer arayan ben? Yoksa başka fikirler var idi? Yoksa bu günlerden korkurdunuz? Yoksa hakkını girmiş, hakkını batırmış bir çok yiğidlerimizin aradan götürülmesinde bir nömre haberiniz var? İstemirdiniz çolların hakkını isteyen bir oğul çıksın ortaya. Ve Al-Aksu'da da sonuncu sözümdür size. Bu ise sırf sizin özünüzü aittir, Cenab Nazir. Bir nazir, eğer bugün Azerbaycan'ın elisinin, obasının kartalı kimi sevimlisi savadında, yüreğinde, gösterdiği emellerde, almadığı rüşvetlere göre, ettiği kreditlere göre, kim düzelttiği, asker öz balası kimi sevdiği bir generalın hakkını niye istemediniz? Ve son sualım kavgıma, ölçe başçısına, devlet teşkilat hizmetine karşı edirəm, siz cevap verin. İndi kimdir hain? İnanırım ki bir kısa müddətdə baxın mənim bu suallarıma bir cevap olarak tapacaksınız. Yenə də deyirəm, bundan sonraki her bir situasiya mən deyirəm ki bu məsələnin ya həll olacaq ya da ki düşmən etdiyi çirkin əməlinə görə özünün etirafı olacaq. Bir daha deyirəm, mən ölümümə imza atmışam. Məni bugün bura, bugün bax bu çıxışları etməyə, bugün bu boyda ağır günlərdən 4 ya 5 dəfə o kəfəni zıraraq bura gəlməyimi Allah edib. Bilirsiniz niyə? Müəmmal ölümlər, qəhrəman oğulların bugün sıradan çıxarılması, öldürülməsi, aradan götürülməsi, şərbətdanla həbs atılması, hain deyərək ləkələnməsi, bu haqqı üzə çıxartmaq üçün çatıb. Onun üçün buradayam. Allah onun üçün yaşadıb. Mənim üçün artıq bundan sonra yenə də deyirəm, arxada övladlarım gəlir. Hüseyni, Məhəmmədi, Məlim gəlir. Bazarmarsız. Bu sırf, cənab nazir, niyə sizi ünvanladım bilirsinizmi? Bir daha deyirəm, ailənin başçısı sizsiniz. Bugün törətdiyi zəməllərdə xalqın, millətin fikrini ancaq prezidentə pis tərəfə yönəltdiniz. Cənab prezident, bugün mən sizə söz verirəm ki, bir çox zərər çəkənlərin bugün şübhəli halda qaldığı bilirsiniz nədir? Prezidentin bu işləri var deyirlər. Amma mən Allah'da bilmirəm. Mən sizi başa sala bilmirəm. İki fakt əsas qoydum sizə ki, birincisi, əgər əli olsaydı prezidentin, baş leytanta deməzlər onu Allah. Cavab gəldi mənə ki, bəlkə əvvəlcədən danışıblar. İkinci fakt qoydum sizə. Yaxşı, bunu sübut etməkdə əsas məqsəd nədir? Yəni, mənim ölkə başçısına mərcədə məqsəd nə idi? Xalqa inandırmaq, düzdürmü? Dedilər, bəli. Dedim, niyə onda? Çəkiliş gedən anda onu məndən tələb etmədilər. Sırf o kamera otaqdan çıxandan sonra Ali Başkomandan kimin nə sözü var, sualı vaxtı mən deməliydim onu. Bax, bu da onun cavabıdır. Xeyr, mən bir daha deyirəm. Necə ki, başdan demişəm, Ali Başkomandana, xalqıma sadiqliyə mən and içmişəm. Mən Azərbaycan zabitiyəm, Azərbaycan əskəriyəm. Mənim başqa niyyətim, fikrim heç vaxt olmayıb, ola da bilməz. Bugün əgər, sabahlarım əgər, nələrsə baş verərsə, mən öz fikrimdən dönərəmsə, bax bunu ekran arxası deyirəm, nə fikrimdən yəni? Millətimin yanında olmaq, dövlətimə xidmət etmək və Ali Başkomandanıma sadiq olmaq. Fikrimdən başqa bir fikir görərsinizsə, nə istəsəniz adını verməyə mən hazıram. Bax, bu sözümü unutmayın. Çoxları dedi Ali Başkomandan, Ali Başkomandan. Axı dedim sizə, Ali Başkomandan bugün Cənab İlham Əliyevdir. Sabah Vəli İlhamov olsa da üzr istəyirəm. Mən ona da tabiyəm. O andım, o kişiyə də sadiqdir. Amma bu gün ümidim, hələ ki, var insanlar, var qeyrətli qurumlar, var prezidentinə, xalqına sadiq oğullar, sırf bu çirkin əməlin ortaya çıxmasını gözləyir.
Biz Türk devleti, Türk milleti. Bizim her an tehlike başımızda olur. Her an sağımız solumuz düşmendir. Biz her an dövüşe hazır olmalıyız. Ama bu gün anlamışsınız mı ki siz? Neler baş verir? Niye sizin gayretli oğullar götürülür aradan? Adına hain koyulur. Da yeter, bastırın daha. Bastırın daha 30 yıldır da bu devam etti, devam etti. Ne kadar olacak? Ne kadar aldatacaksınız? Öz menafiiniz için, öz rütbeniz için, bestiniz için. Danışanda ordu ha, kimi dinlersen Polat Aşimov'dan ağzı dolu danışır. Şimdi sual edirəm. Niye hakkını talep etmediniz? Özür generalın. Niye? Ama o sizi sevirdi. Aydın da xahiş edirəm. Məhərrəm bəy də mən salamlayıram. Xahiş edirəm Kapitan Elmar Allahverdiyevin müraciətinin bu hissəsini təcil olaraq bölürsünüz, paylaşırsınız. Mən qonaqlarımızdan da üzr istəyib bir Elmar bəydən bir sorğum olacaq. Elmar bəy, bu söhbətin əvvəlinə qayıdaq biraz. Sizə konkret olaraq aydındır, artıq söhbətinizdən bəlli oldu ki, deməli aprel döyüşlərindən sonra may ayında prezidentlə olan görüşdə, Ali Baş Komandanın o görüşdə şəxsən Azərbaycan Respublikası Müdafiə Naziri Zakir Həsənov sizə belə bir qanunsuz göstəriş verib ki, Ali Baş Komandanı aldatmalısınız. Orada olan o döyüş əməliyyatları ilə bağlı olaraq həmin söhbət, yəni Zakir Həsənovun sizdən tələb elədiyi o qanunsuz göstəriş nə vaxt, harda, hansı məkanda, kimlərin iştirakı ilə baş veribdi və orada sizin həmin Zakir Həsənov və onun yanındakı təbii ki adların çəkmək şərti ilə söhbətiniz nə məcrada davam edib və nəticə nə olub? Buyurun, söz sizdə. Bilirsiniz, İlham bəy, mən bir misal çəkəcəm, mən bölmə komandiriyəm, düzdür mü? Bu bölmənin yəsi mənəm. Yəni onun atdığı hər addıma da cavab verirəm. Onun səhv atdığı hər addıma da cavab verir şəxs mənəm. Düzdür mü? Amma burada bir sual doğurur. Əgər mənim zabit mavinim, əgər mənim zabit tam komandirlərim, əgər mənim onların mavini gizirlərim, manga komandirim müddətdən artıq hərbi qulluqçularım, niyyəti başqa olarsa, əlbəttə real vəziyyətdən mənim xəbərim olmaya da bilər. Mən şəffaflıq istəyirəm. Mən haqq ədalət istəyirəm. Mən bu ailə dediyimiz ordumuzdan bunu gözləyirəm. Dəfələrlə Seyusman döyüşündə arxadan tank məni vurdu. Düşmən qabağına çıxarıldı bu bölmə komandiri. Yenə də inan bitirmədim. Yenə də ürəyimə o sözü salmadım ki, yəni bunlar bunu edərmi öz zabitinə? Təsəvvür edirsiniz? Vəd verdiyi sual. 5-ci ay, 1 may 2016-cı ildə ölkə başçısının dərhal döyüşçüləri ilə, gizirləri ilə, zabitləri ilə, ordusu ilə görüşüb onların problemini, onların bugün döyüşdəki çatışmamazlıqlarını öyrənmək məqsədi ilə gəldi o insan. Döyüş bölgəsinə gəldi o adam. Amma ondan öncə, yəni mən ifadəmdə də bildirmişəm, bölməmi düzmüşdüm və bu zaman Zakir Həsənov şəxsən adımla Elmar bura gəl, hətta mən çöndüm, qarşımdakı şəxsiyyət dedi ki komandir sizi çağırır, yəni məni adı ilə çağırmasam inanmadım. Bu bilirsiniz nədən irəli gəlir? Bəli, dediyim kimi, göstərdiyim şücaətlərə görə, etdiyimiz düzgün tapşırıqlara görə, döyüş tapşırıqlara, əldə etdiyimiz nailiyyətlərə görə bugün sizlər itirə bilərsiniz onları. Mən əlbəttə bilərəm onları çoxdan itib. Mənim şəxsim çoxdan əmpis kimi yazılıb qoyulub. Amma bizim faktlar çoxdur. Mənim şəxslərim tabesimdəki müddətdən artıq hərbi qulçular şəxsən cənab nazir tərəfindən hədiyələrindən təltif olunub. Dəfələrlə qiymətli hədiyələr alıb. Bunu pis bir bölmə alarmı? Sual edirəm. Almaz əlbəttə. Düzdür mü? Adımla çağırılmasına məqsəd demək ki tanıması olub bir baş leytenantdır. Yaxınlaşdım. İlk öncə salamlaşmanı, ölkə başçısından salamlaşmanı öyrətdi mənə. Üzr istəyirəm. Əlini didi ver, verdim. Özü yumdu əlini. Sonra dedi yavaş yavaş indi sən yum.
Nəsa, indi bir söz deyəcəm. Bu ölkə başçısına birincisi qoyduğu hörmətdən irəli gəlir. İkincisi də düşüncədən irəli gəlir. Nəysə, bir bunu bir üst başımızın təmiz olması, səliqəli olmasını tələb etdi. Şəxsiyyətə dərhal bunlara riayət etmələrini göstərdi. Və mən qayıtdım bölmənin yanına. Yəni onlar orada 3 nəfər idi. Müdafiə Naziri Zakir Həsənov, Baş Qərargah rəisi Nəzməddin Sadıqov və 1-ci Ordu Korpusunun komandiri General-Mayor Hikmət Həsənov. Və bundan sonra mən bu tələbləri yerinə yetirdiyim zaman Hikmət Həsənov məni çağırdı. Yox, əstəğfurullah. Və bu an onlar bizim, mən durduğum tərəfə yaxınlaşdı. Nəzməddin Sadıqov və Hikmət Həsənov. Və bu an Nəzməddin Sadıqov, Hikmət Həsənov çəkdi qırağa nəsə dedi. Mən o üç başı dedim, amma həqiqətən riyalı salamlaşma yadımdan çıxdı. Bax, Allah şahiddir ki, ölkə başçısının əlini sıxmayın. İndi belə dedim, mən icra etməliyəm. Mən kiməm ki? Əmir quluyam. Çağırdı məni, yaxınlaşdım. Sırf olaraq Seyslan döyüşü haqqında ilk öncə Seyslan kəndinin bizdə olması, ikinci Seyslan kəndi və ən əlverişli yüksəklilərin bizdə olması, o cümlədən döyüşün bu formatda keçirilməsi haqqında bir mərcə. Ay düşmən bunu etdi, ay düşmən onu etdi, yəni düşməni güclü şəkildə, nəsə, mən dinlədim düzü, amma yenə deyirəm, öndə olan bir komandir kimi, bir bölmənin rəhbəri kimi, o deyiləndən heç birini mən görməmişəm. Düz başa düşün, ey məni? Mən onları görməmişəm. Hard olub, nətər olub. Bəli, mən oldu dedim. Oldu dedim. Birbaşa ölkə başçısı, kiminlə sual var sözündə, sən qalxıb birbaşa bu haqdan ərizə edəcəksən. Oldu. Qayıtdım yenə də yerimə. O salamlaşma yenə də yadımdan çıxdı. Və sonradan sinif otağında əyləşməlimiz dedi. İndi bu video çəkilişlər ki var TV-lərdə, televizorlarda və bir neçə kanalda bir müddət göstərildi bu məsələ. Bəli, ölkə başçısının mən səmimiyyətini ilk dəfə orada gördüm. Tam səmimi deyirəm sizə. Danışdı, hər bir şey haqqında. Və sonda yenə də deyirəm, o kameramanı ki, dedi siz çıxa bilərsiniz. Çünki artıq bir ölkə başçısının öz əskəri ilə şəxsi söhbəti var idi. Məsələ budur. Şəxsi kameraman ki, çıxdı otaqdan, qaldırdı müdafiə nazirini. Dedi, bu şəxslər kimdir? İndi sizə bir sual edirəm. Burada nə anladınız? Kamera qarşısında hətta bizim ixtisasımızı soruşmadı o insan. Anlayırsınız mı? Bax, məsələ budur. Bu da qalxdı, cənab nazir qalxdı, cənab Ali Başkomandan bu şəxslər kəşfiyyat bölməsidir. Döyüşdə ən yüksək şücaət göstərmiş, qəhrəmanlıq etmiş bir bölmədir, dedi. Dedi, aydında əyləş. Oturdu. Sonra sual etdi, kimin nə sözü var, nəyə ehtiyacı var? Bəli, mən bu an əlim qalxmalı idi. O deyilən əmrləri mən ölkə başçısına mərcə etməli idim. Məsələ bu idi. Amma mən onu etmədim. İlk öncə zabit şərəfim. İkincisə orada düşmənə qoyub gəldikləri əskər balların ruhu məni bağışlamazdı heç vaxt. Və qərarı da özümdə sırf bu görüş bitəndən sonra mənə edilən işarə. Artıq mən bildim ki 17 illik əziyyətim, dəfələrlə ölümlə üzləşməyim, düzü mən bilirsiniz, bugün məni elə də narahat etmir. Necə ki, onlar yaratdı şəraiti. Ordu sıraları məni pis birisi kimi tanıdı. Amma qeyrətli oğullar var, haqqı dedi bugün. Ki, bəli, o komandir elə olmuyub, o komandir belə olub. Mənim 10 il bundan öncəki əskərlərim bugün mənlə əlaqə saxlayır. Mənim bu gün əziyyətim üzərində olan əskərlərim 052 nömrələri biz sənin tabiçiliyində bir kəşfiyyatçı kimi şəhadətə bir neçəsi yüksəldi. Bir neçəsi qəhrəmanlığa yüksəldi. Bəli, bu mənim əziyyətim idi. Niyə incəliklərə fikir vermirik? Niyə hər şeyə inanırıq? Və bu gün o şəxslər var ki, bəlkə də özləri bilmir ki, bunlar nə edirlər? Bunlar qəhrəman döyüş yoldaşlarına qarşı əl qaldırırlar.
Onların mənafiyini alçaldırlar. Hikmət Mirzeyevin ailəsində 052-də sual edirəm. Niyə bir narazılıq yoxdur? Niyə bir problem yoxdur? Niyə ən çox uğura əl atırlar? Bilirsiniz nədəndir? Çünki sağlam kollektivdir. Sağlam komandirdir. Bax, məsələ budur.